machen. Oh, du hast eine Küsse und da hast du. Das machst du nicht machen. Das ist nicht. Jetzt geht ein paar Schuhe. Schlampe götürme karnıyla. Az şeylerin de kırılsın. Deli. Maşınımı yiyorum da az. Karnın açıldı. Peki. Kusalım içine onda. Allah ne gün deyemez. Kuşlan oranı. Oranı su götürdü. Ey ay doktorum. Sesiniz batsın sizin ha. Beje meningit olacağım, meningit. Kimdi? Aşağıda da maşının pahalısı var. Güzel əsəbləşirəm. Suyum elə gür gəlir ki, xalçalarımı dözüm yağışam. Vallahi. İşimin adı nədir bugün günü? Əyirib qalxacaq, qarnım ərisin. Allah. İşimin adı nədir az? Maşını yağışam. Moyka'dakiler kimi yuyamıram da, moykişler kimi yuyamıram. Moyka başka şeydir. Moykişler ayrı kimi. Moykişler.
Yəsiniz batsına. Qoymayacaqlar ya, mən bu maşını rahatlayım. Allah, bunlar nə qədər banlıyır. Görün bunların səbəbi nədir, mənim xoruzlarım belə səhər ekir. Xoruzu görmüş iki dəfə qıqqıldayar və salam. Ay. Qarnım çıxdı ha. Aşkadım. Ayda, ağ paltarların içində çorab atmışam. Ağlarla qaraları qarışdırmışam.